Salam, bu dərsdə sizinlə Python proqramlaşdırma dilində işləmək üçün ən yaxşı və ən çox istifadə olunan alətlərə baxacağıq. Python dünyasına yeni başlayırsınızsa və ya artıq müəyyən təcrübəniz varsa, düzgün mühit və alətlərdən istifadə etmək çox önəmlidir. Çünki proqram yazmaq təkcə kodu bilmək deyil, həm də rahat işləmək və inkişaf etmək üçün düzgün alətlərdən istifadə etməkdir. Bu dərsdə müxtəlif proqramlaşdırma mühitlərinə və onların üstünlüklərini, necə istifadə olunacağını sadə və anlaşılır şəkildə izah etməyə çalışacağam. İlk Python'un öz saytından başlayaq. Burada siz istənilən əməliyyat sistemi üçün Python'un müxtəlif versiyalarını əldə edə bilərsiniz. Digər bir alət PyCharm, hansı ki güclü və peşəkar inkişaf mühitidir. Böyük layihələrdə kod yazmaq, səhvlər tapmaq, test etmək üçün ideal seçimdir. Pulsuz Community və ödənişli Professional versiyaları var. Digər bir seçim Visual Studio Code, hansı ki Microsoft tərəfindən hazırlanıb, çevik kod redaktorudur. Çoxsaylı proqramlaşdırma dillərini dəstəkləyir. Bunlara Python da aiddir. Python üçün burada əlavə frameworklər, librarylər var. İnteqrasiya olunmuş terminal, Git dəstəyi ilə çox rahatdır istifadəsi. Həm yeni başlayanlar, həm də təcrübəli proqramçılar üçün uyğundur. Digər bir seçim isə Google Colab'dır, hansı ki bulud əsaslı, yəni cloud əsaslı Python istifadəsi üçün yaradılıb. İnternet bağlantısı olan istənilən yerdə istifadə etmək olar. Heç bir proqram yükləməyə ehtiyac yoxdur. Kod, mətin, şəkil və qrafikləri qarışdıraraq interaktiv sənədlər hazırlamaq mümkündür. Digərlərindən fərqli olaraq Google Colab'da siz GPU və TPU dəstəyi ilə mürəkkəb hesablamalar sürətlə aparılır. Xüsusilə Data Science və Machine Learning sahəsində Google Colab çox məşhurdur. Və Google Colab'ın Google Drive ilə də rahat inteqrasiyası mümkündür. Digər bir option, hansı ki bizim istifadə edəcəyimiz Anaconda. Anaconda Python üçün hazırlanmış böyük bir paket və idarəetmə platformasıdır. İçində çoxlu faydalı kitabxanalar və proqramlar bir yerdə gəlir. Xüsusilə Data Science və Machine Learning üçün çox uyğundur. Quraşdırdıqdan sonra Pythonu ayrıca quraşdırmağa ehtiyac olmur. Anaconda sizin həm işinizi asanlaşdırır, həm də vaxtınıza qənaət edir. Burada siz əgər Anaconda-nı işləmək istəyirsinizsə, Free Download hissəsinə klik edirsiniz və daha sonra burada e-mail adresinizi qeyd edirsiniz və sonrasında sizi download üçün sayta yönləndirir. Burada bizim yükləyəcəyimiz distribution installers'dır və öz əməliyyat sistemimizə uyğun olaraq faylı seçirsiniz və artıq o sizin üçün indirilir. Anaconda faylı artıq sizin kompüterinizə indirildikdən sonra üzərinə klikləyərək faylı açırsınız və daha sonra onun kompüterinizə quraşdırılma prosesini tamamlayırsınız. Sadəcə Next basmağınız kifayətdir. Yüklənmə prosesi biraz vaxt ala bilər. Yüklənmə tamamlandıqdan sonra artıq Anaconda-nı kompüterinizdə aktivləşdirə bilərsiniz. Kompüterinizdə aktivləşdirmək üçün Anaconda Navigator açırsınız. Bu formada üzərinə klikləyərək app'i açırsınız. Və orada istifadə etmək istədiyiniz bütün Python toollarının listini görə bilərsiniz. Bu formada Anaconda açıldıqdan sonra bizim burada istifadə edəcəyimiz tool Jupyter Notebook'tur.
Jupyter Notebook Anaconda ilə birlikdə gələn interaktiv proqramdır. Biz burada kod yaza, onu dərhal işlədə və nəticələri görə bilərik. Bu həm öyrənmək, həm də layihəyə hazırlığı üçün çox əlverişlidir. Onu açmaq üçün sadəcə burada klikləməyimiz kifayətdir. Bu formada Jupyter Notebook açıldıktan sonra siz artıq burada yeni fayl yarada, onu işə sala bilərsiniz. Burada sadəcə New Python 3 deyir. Artıq siz yeni bir Jupyter Notebook açırsınız və burada ən məşhur ilk kodumuzu yazaq. Shift, Enter və yaxud da sadəcə Run basaraq siz kodu run edə bilərsiniz. Növbəti dərslərdə isə artıq Python sintaksinə, dəyişənlərə, funksiyalara və daha çox mövzuya başlayacağıq.